Ermənistan parlamenti Qarabağ separatçıları ilə birgə iclas keçirməkdən imtina eləyib, bu barədə erməni mediası məlumat yayıb. Nəşrin mənbələrinin məlumatına görə separatçılar birgə parlamentlərarası komissiyanın iclasının çağırılması ilə bağlı Ermənistan parlamentinə bir neçə rəsmi o cümlədən onlayn rejimdə görüş keçirmək üçün sorğu göndərib. Lakin Ermənistan parlamentinin rəhbərliyi bu müraciətlərə cavab verməyib, onların susqunluğu görüşdən imtina kimi qəbul olunub.